Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev, Türkiyənin Xarici İşlər Nazirinin müavini Yasin Ekrem Serimlə regional normalaşma proseslərini müzakirə edib. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin mətbuat xidməti sosial şəbəkədə məlumat yayıb. Nazir müavinimiz Yasin Ekrem Serim Azərbaycanın səfəri çərçivəsində Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev tərəfindən qəbul edilib. Görüşdə qardaşlıq münasibətlərimiz və regional normalaşma prosesi ətrafında fikir mübadiləsi aparılıb deyə paylaşımda qeyd olunub.